Məktəb də dövlətin bir dünyəvi təhsil müəssisəsidir. Dövlətin burada qaydaları var. Bəzən də deyək ki, hicablı uşaqların özlərini bir diskriminasiya vəziyyətində hiss etmələrinə şərait yaradırlar. Yəni tək o hicablıdır, deyək, sinifdə heç kim hicablı deyil. Bu da müəyyən mənada onun psixologiyasına təsir edir. Ona görə də biz yəni əxlaqı geyimdə yox, əxlaqı düşüncədə yaratmalıyıq. Bu Alem var, fransız böyük mütəfəkkirlərdən biridir. Deyir, əxlaq sənin özündə olandır, qonşudakı deyil. Bizim cəmiyyətdə əxlaq qonşuya aiddir. Hamı qonşunu müzakirə edir, amma özünə aid olanı müzakirə eləməyə çalışmır. O baxımdan da hesab edirəm ki, bu cür müzakirələr aparılmasını mən normal yanaşıram. Yəni, tərəfdə hər hansı bir fikri ola bilər. Amma bir də görürsən ki, bunu aparan dindar xüsusilə, dindar bir təhqirə keçəndə, söyüş yazanda görürsən ki, bu artıq nəsib almayıbdır. Dindən, Qurandan, Peyğəmbərin həyatından nəsib almayıb. Yəni, bu boş görüntü olaraq dindardır. Yəni, deyək ki, saqqalı ilə, cübbəsi ilə, görüntü olaraq o da daxilən, amma o deyil dediyiniz kimi. Görüntü ilə, amma mahiyyətcə bu dindardır, bir də titulu ilə. Bizdə hamının axı həm də dindar olmaq üçün titul lazımdır. Hacı, Məşədi, Kərbəlayı falan bu titullarda mütləq olmalıdır. Tituldan başqa müsəlmanlığı göstərən əməldə bir əlamət yoxdur. Bunu biz tartışmalıyıq, müzakirə eləməliyik. Və hesab edirəm ki, burada qoyulan qanunlar və qaydalar, cəmiyyətin qaydalarına da əməl edilməsi məncə ümumi konsensus üçün də vacibdir.